Avropa Komissiyasının rəhbəri Ursula von der Leyen noyabrın 11-dən 22-sinədək Bakıda keçiriləcək BMT-nin iqlim samitinə qatılmayacaq. Bu barədə Avropa Komissiyasının mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, Avropa Komissiyası səlahiyyətlərin ötürülməsi mərhələsindədir. Ona görə də qurumun rəhbəri öz institusional öhdəlikləri ilə məşğul olacaq. Bu bəyanat ona işarədir ki, beynəlxalq ictimai rəy, qlobal problemlər eləcə də iqlim dəyişikliyi kimi bütün bəşəriyyətə fəlakət gətirə biləcək bir məsələ nə Avropa Komissiyasının rəhbərini, nə də onun rəhbərliyi etdiyi təşkilatı maraqlandırır. Planeti ən çox çirkləndirən Avropa İttifaqından dünya yeni iqlim maliyyəsi gözlədiyi halda o məsuliyyətdən yayınır. Bu bir daha onu göstərir ki, Avropa məkanında olan siyasətçilər adətən pafoslu və eyni zamanda populist çıxışlar etsələr də real, praktiki, əməli addımlar atmalı olduqları halda meydanı boş qoyurlar. Müxtəlif tədbirlərdə iştirak etmək istəmirlər. Çünki burada konkret suallar veriləcək. Konkret addımlarla bağlı müxtəlif sorğular olacaq. Fikir mübadiləsi aparılacaq. Müzakirələr nəticə yönlü olacaq. Amma bu sualların qəlizliyindən və eyni zamanda ona ünvanlanacaq konkret müxtəlif yanaşmalardan o, öz məsuliyyətini anlayaraq bu tədbirdə iştirak etmir və bir daha da məkirli simasını ortaya qoyur. İqlim ekspertləri Avropa Komissiyasının rəhbərinin COP29-a qatılmama qərarını qurumun çirkləndirici sənaye siyasəti ilə bağlı məsuliyyətini azaltmağa çalışması kimi dəyərləndirir. Halbuki COP tədbirlərinin məqsədi Paris sazişinin tələbi olaraq dünyada karbon qazının miqdarını sənayeləşmədən əvvəlki dövrdə olduğu kimi 1,5 dərəcə Selsiy ilə məhdudlaşdırmaq üzrə irəliləyişə nail olmaqdır. Atmosferə atılan karbon qazı emissiyaları qlobal istiləşməyə, iqlim dəyişikliklərinə gətirib çıxarır və buna görə də bunları dayandırmaq üçün beynəlxalq əməkdaşlığa ehtiyac var. Dünya ölkələri və maraqlı tərəflər planetin iqlimini sənaye inqilabı olmamışdan əvvəlki dövrdəkinə qaytarmaq üçün birgə işlər görməlidir. Bu da COP29-un gündəliyindəki əsas məsələlərdəndir. Bu mənada Avropa Komissiyası rəhbərinin qlobal həmrəylik və məsuliyyəti azaldacaq bu addımı bir mənalı deyil. 2023-cü ilin məlumatlarına görə Avropa İttifaqı üzv ölkələri təxminən 3 milyard ton karbon dioksid emissiyası həyata keçirib ki, bu da dünya səviyyəsində ümumi emissiyanın təxminən 9%-ni təşkil edir. Almaniyanın sənaye sektoru, xüsusən kömür əsaslı elektrik istehsalı, Avropanın ən böyük çirkləndirici mənbələrindən biridir. Bu miqyasda emissiya yalnız yerli ekosistemlərə deyil, həm də qlobal iqlimə mənfi təsir göstərir. Məsələn, Avropada nəqliyyat sektoru təkbaşına Avropa İttifaqında ümumi karbon emissiyalarının təxminən 30%-ni təşkil edir. İllərdir yüksək səviyyədə karbon ixrac edən və ekoloji problemləri qlobal miqyasda artıran Avropa ölkələri qəti tədbirlər görməyə əvəzinə məsuliyyətdən yayınmağı seçir. Avropa Komissiyası və onun rəhbərinin Bakıdakı iqlim samitinə qatılmamaqla bağlı qərarı həmin ölkələrin yolunu bir az daha açacaq.